onlar üzr istəyirəm, erotikadan yanır alışır işləri. Eza Seyidcahan deyirsə əgər ki, tikim sizin ağzınızı qırxayaq kimi, niyə görə bunu deyirəm? Deyirəm, pis sözlər danışmayın. Sanki bəstəkarlığı biraz geri plana saldınız. Mənə deyir ki, bəstəkarlığı kənara qoydu. Siz bilirsiniz nə danışırsınız? Yox. Xeyr, bəstəkarlığı qətiyyən mən kənara qoymamışam. Sosial şəbəkələrdə müzakirə olunan sizin yazdığınız şeirlərdir. Onlar mənim şeirlərimə acdılar. Çünki Karın Könlündəki 2013-cü ildə tək şeirini gündəmə gətirdilər. Tək verdi, səni verdi, onu verdi, sənə verdi, ona verdi. Tək qal onunla tək, tək qalmazsan onunla tək. Qadın bir şey istəyir, qabırqa olmaq istəyir, bunu yozurlar. Sevişin ki, çoxalasız. Bu gecənin qaranlığında sevişin ki, çoxalasız. Bunlar bunu başqa cürə yozurlar. Amma mən deyirəm ki, bu gecənin qaranlığında sevişin ki, çoxalasız. Gecənin qaranlığında adam kiminlə sevişə bilər?